12 ildir Dümum Rusiya Azərbaycanlıları Kongresi fəaliyyət göstərirdi, lakin 2 il bundan qabaq Azərbaycandan ora desant getdi və həmin təşkilatı dağıtdılar. Bu sözləri rejissor Ziyallar Forumunun həm təsisçisi Rüstəm İbrahimbəyev Moskvada yaradılmış Ümum Rusiya Azərbaycanlıları Təşkilatları İttifaqı ilə bağlı müsahibə verərkən deyib. Deməli, belə vəziyyəti yarananda bir sual yaranır. Yaxşı, bu 2 milyon Azərbaycanın taleyi heç kəsi maraqlandırmır. Ancaq intriqalarla burada baş qurdular ki, kim gələcəyi, kim seçmədi, kim necə. 2 milyon Azərbaycanlı qalıb orada təşkilatsız. Deməli, başqa millətlər çox gözəl fəaliyyət göstərirlər. Bunların nə strateji, birgə strategiyası var. Bir-birlərini qırırlar. Münasibətləri pisdir. Bu təşkilatlar qalıb başsız. Biz də yığışdıq bir neçə nəfər ki, da o kongres işləmir. Gəlin bir təzə təşkilat yaradaq və Abbas Abbasov kimi belə Rusiyada böyük hörməti var, imkanları var. Adamı gəl qoyaq bunun rəhbəri ki bu problemləri həll etsin. Mən 15 ildir deyirəm ki orada kompüterlər Azərbaycanlıları qeydiyyatı götürmək lazımdır. Qeydiyyatdan sonra deməli olacaq ki 1 milyon Azərbaycanlılar deməli seç verə bilər. Bunu gedib yuxarı dairələrə demək lazım. Bizim 1 milyon seçimiz var. Bizə biraz hörmətlə yanaşır. Buna da gedir. Hə, bizə də parlamentdə yerlər verir. Bunu eləyən yoxdur. İndi bu gündəmdə bu şeylər var. Varlı adamlardır bu millərdir. Amma bunlardan heç əşki olmayan Rusiyada yaşayanlar yüzlərdə adamın mənim əlaqəm var. Nəinki Rusiyada, Amerikada da. Və bir şey balaca təşkilat yaratsam bunu da yazacaqlar ki, Rüstəm İbrahimbəyev şeylə Spielberg'dan bir yerdə Azərbaycan hökumətini yıxmaq üçün bir təşkilat yaradır. Bu çox maraqlı şeydir. Mən başa düşmürəm. Nəyə görə bir ictimai təşkilat yaradır? Özdə tərkibində olan adamlar bu iktidarla çox sıx bağlı adamlar. Yəni suallar da oydu. Ha? Sual da oydu. Nəyə görə bunlar təşvişə düşüblər? Təşkilatın Kremlin göstərişi ilə yaranması barədə suallara isə Rüstəm İbrahimbəyev cavab verdi ki, uydurma versiyalar verirlər. Həqiqətlə heç bağlı deyil. Bu bizim politologlar zatlar. Prosto adamın gülməyi gəlir. Ya Kreml bunu yaradıb, ya Paşayevlar. Ya Rasul Kuliyev ellərlə bir yerdə, ya bu təşkilat özü-özündən yaranıb. Çünki 2000 milyon Azərbaycanlı qalıb orada beqanə, onlara deməli, kömək eləyən yoxdur. Bunu heç kəs fikirləşmir. Həqiqəti bir dənə də politolog demədi ki, həqiqət buradadır ki, burada iqtidar öz işləri ilə məşğuldur. Orada deməli onlar qalıblar öz başına. O kongresi də məhv elədilər. Kongres qeydiyyatdan keçməyib. Deməli Azərbaycanlı baş başına bu 5-6 nəfər Azərbaycanlı yığışıb. Necə yəni? 12 ildir bunlar vitse prezident idi. Şey, necə yəni ictimai işlə məşğuldur. 12 ildir o şeyi saxlayan kim oldu? İskəndər Xalilov, Telman İsmayılov, Ələkbərov, Ağalarov. Rüstəm İbrahimbəyev yeni yaranmış Ümumi Rusiya Azərbaycanlıları Təşkilatları İttifaqı ilə bağlı olan təzyiqlər barədə də açıqlama verib. Aydın şey birinci iclasda mən dedim ki, siz bilməlisiniz ki, Azərbaycandan təşkilatın ümumiyyətlə təşkilata və hər birimizə təzyiq olacaq. Və indidən qərara gəlin. Girirsiniz bu təşkilata ya yox, çünki eşkiyə minmək bağışlayır, biri bir şeyə düşür. Hamı da dedi ki, axı biz Azərbaycanın xeyrinə şey edirik. Bunları eləyən adam, bu intriqaları yaradan adamlar bizim üçün heç nədir. Çünki biz hamımız bu Azərbaycan iqtidarına hörmətimiz var və hamımız Rus vətəndaşıyıq. Rusiya vətəndaşıyıq. Və biz nəyə görə bu təşkilatı yaradanda Azərbaycandan icazə almalıyıq. Çünki onlar qul deyillər. Təşkilata qarşı aqressiyanın onun iştirakına görə olması barədə isə Rüstəm İbrahimbəyev aqressiyanı artıq 3 ildir üzərində hiss etdiyini dedi. Bilirlər ki,
Biz bunları eləməsək burada, demokratiya tərəfə, biz fikirləşməsək ki, bu neft deməli tükənir. Sonra nə olacaq bizə? Bu Qarabağ problemini necə həll etmək olar? Bunları ictimaiyyət, ziyalılar, vətəndaş cəmiyyəti bunlarla məşğul olmasa, biz axırımız çox pis olacaq. Və hansı iqtidar onu eləyəcək, mənə heç fərqi yoxdur. Rüstəm İbrahimbəyovla olan müsahibənin tam mətni ilə Azadlıq Radiosunun internet səhifəsində tanış ola bilərsiniz. Biz bunları qəbul edirik.